İqlim dəyişikliyinin əsas səbəbləri sırasında sosial amillər xüsusi yer tutur. Bu fikirlər COP29, Yaşıl Strategiya, İqlim Dəyişikliyi və Sosial Elmlər, Çağırışlar, Vəzifələr mövzusunda keçirilən tədbirdə səslənib. Qeyd edilib ki, qlobal iqlim böhranından çıxış yolunun axtarılmasında ictimai elmlərin qarşılıqlı əməkdaşlığı, birgə tədqiqatların təşkili böyük səmərə verəcək. COP29 dünyanın xilası naminə mühüm əhəmiyyəti malik olacaq. İqlim dəyişikliyi sahəsində Azərbaycanın qlobal təşəbbüslərin həyata keçirilməsi və dünyaya çatdırılması üçün dövlət qurumları, vətəndaş cəmiyyəti və elmi tədqiqat təsisatlarının sıx əməkdaşlığının formalaşdırılması istiqamətində addımların atılması vacib sayılıb. Eyni zamanda qərb dövlətlərin bəzi mərkəzlərinin sifarişlə Azərbaycan əleyhinə apardığı qarayaxma kampaniyası qətiyyətlə pislənilib.